Salam, hər vaxtınız xeyir. Bu gün sizə biotexnologiyada canlılarda klonlaşdırma mövzusunda, yəni bu dərsliyimizdə əslində verilən şəkillər üzərində izah verəcəm. Əvvəlcə onu deyim ki, alimlər gen mühəndisliyin ən mühüm sahələrindən biri olan həmin bu klonlaşdırmada çox böyük nailiyyətlər əldə ediblər və ilk klonlaşdırılmış canlı kimi bizim kitabımızda, dərsliyimizdə Dolly qeyd olunmuşdur. Hal-hazırda gördüyünüz Güvən nəşriyyatının kitabıdır. Burada bunu nə üçün açmışam? Burada qoyunların şəkli verilib ona görə. Ancaq ardınca dərsliyimizdə verilmiş şəkil üzərində izahımızı davam etdirəcəyik. Deməli, Dolly'nin alınmasında, əvvəlcə onu deyim ki, uşaqlar, Dolly'nin alınmasında erkək qoyundan istifadə edilməmişdir. Burada həm somatik hüceyrəsi götürülmüş qoyun dişi qoyun idi. Həm yumurta hüceyrəsi götürülmüş qoyun dişi qoyun idi. Həm daşıyıcı, buna biz surrogat ana deyirik, dişi qoyun idi. Alınan Dolly'nin özü də dişi qoyun olmuşdur. Deməli, burada Dolly'nin alınmasında 3 dişi qoyundan istifadə olunmuşdur. Alınan Dolly özü də dişi olmuşdur. Deməli, ona görə bax bu kitabı açdım sizin üçün. Somatik hüceyrəsi götürülən qoyun, deməli alimlər nə ediblər? Bir dişi qoyunun süd vəzilərindən somatik hüceyrədən somatik hüceyrə götürülmüşdür. Somatik hüceyrə götürüldükdən sonra deməli həmin hüceyrənin nüvəsi, diploid xromosom dəstinə malik nüvəsi hüceyrədən kənarlaşdırılmışdır. Görürsüz, burada yazılıb donor nüvə, hansı ki bu nüvə köçürüləcək. Ona görə buna donor nüvə deyilir. Deməli, təkrar edirəm, dişi qoyunun süd vəzilərindən somatik hüceyrəsi götürülür. Götürülmüş somatik hüceyrənin nüvəsi həmin hüceyrədən kənarlaşdırılır. Bu diploid xromosom dəstinə malik olan nüvədir. Bu nüvəyə donor nüvə deyirik. Deməli, həmin bizə köçürülən nüvə bu nüvə olacaq. Deməli, somatik hüceyrəsi götürülmüş dişi qoyunun sadəcə hüceyrəsinin nüvəsi istifadə olunur. Sitoplazması isə kənarlaşdırılır. Digər bir qoyunun isə yumurta borularından, çünki bilirik ki, yumurta hüceyrələr yumurtalıqlarda yaranır, yumurta borularında isə tam inkişaf edir. Deməli, yumurta borularından yumurta hüceyrəsi götürülür. Götürülmüş yumurta hüceyrənin isə nüvəsi çıxarılır və kənarlaşdırılır. Həmin bu yumurta hüceyrənin isə bizə lazım olacaq sitoplazması, yəni nüvəsi çıxarılmış yumurta hüceyrə istifadə olunur. Nüvəsi çıxarıldıqdan sonra yumurta hüceyrənin somatik hüceyrəsi, hansı ki, bayaqki somatik hüceyrəsinin nüvəsi götürülmüş qoyun var idi ki, burada donor nüvə gətirilir, yerləşdirilir həmin yumurta hüceyrənin sitoplazmasına. İndi davam eləmək istəyirəm uşaqlar dərsliyimizlə. Dərsliyimizdə bizdə nə verilib? Dərsliyimizdə surrogat ananın, bir də Dolly'nin şəkli verilib. Amma digər qoyunların şəkli verilməyib. Amma heç narahat olmuruq. Burada problem yoxdur. Burada biz şəkildə nə görürük? Bax, burada şəkildə somatik hüceyrə görürük. Hüceyrələrdir. Daha doğrusu, somatik hüceyrənin birinin diploid xromosom dəsti nüvəsi çıxarılır və bu donor nüvədir. Az əvvəl demişdik bunu. Və bu isə yumurta hüceyrə, hansı ki, digər qoyunun yumurta hüceyrəsi götürülmüşdür. Həmin yumurta hüceyrəsinin nüvəsini kənarlaşdırmışıq. Artıq yumurta hüceyrənin sitoplazması qalıb. Donor nüvə, hansı ki, bu diploid xromosom dəstidir, gətirilir, yerləşdirilir yumurta hüceyrənin içərisinə. Görürsünüz, növbəti şəkildə nüvə, somatik hüceyrənin nüvəsi yumurta hüceyrənin sitoplazmasına yerləşdirildi. Sadəcə burada bir incə məqam var uşaqlar. Hardasa 2 il əvvəl model sualların içində bu var idi. Burada bir incə məqam nədir? Nəyə diqqət eləməlisiniz? Və bu yumurta hüceyrəyə, somatik hüceyrə nüvəsi yerləşdiriləndən sonra burada zigot əmələ gəlir. Ancaq surrogat anaya zigot yox, zigot köçürülmür. Deməli, zigot biz bilirik ki, mitoz yolla bölünür. İki dəfə uzundan mitoz bölünmədən 4 blastomer əmələ gəlir burada. Deməli, zigot bir dəfə uzundan bölünəcək 2 blastomer, yenidən bir dəfə də həmin blastomerlər uzundan bölünür, olur 4 blastomer. 4 blastomer köçürülür
surroqat daşıyıcı ananın balalığına. Bu üçüncü artıq qoyundur. Onun balalığına yenə deyirəm, ziqot yox. Diqqət eləməli məqam burada budur. Dərsliyimizdə çünki belə verilib. 4 blastomerdə köçürülür surroqat ananın balalığına. Və daşıyıcı anadır da bu ana. Bu sadəcə bu qoyunun balalığından istifadə olunub. Yəni buradan Dolly belə deyək, doğulur. Dolly Findorset cinsinə mənsubdur və sual oluna bilər ki, bizdə Dolly öz görünüşünə görə hansı qoyuna oxşayırdı? Baxın, bu somatik hüceyrəsi götürülmüş qoyundur. Bu yumurta hüceyrəsi götürülmüş qoyundur. Bu isə daşıyıcı surroqat anadır. Diqqətlə baxanda biz görürük ki, Dolly öz görüntüsünə görə somatik hüceyrəsinin nüvəsi götürülmüş qoyuna oxşuyur. Çünki biz bilirik ki, irsi əlamətlər, irsi xüsusiyyətlər xromosomlarda, DNT-də saxlanılır və biz bu somatik hüceyrəsi götürülmüş qoyunun nüvəsindən donor nüvə kimi istifadə elədik. Yəni bütün irsiyyətlə bağlı məlumatlar deməli DNT və xromosomlardaydı. O da nüvədə yerləşir. Ona görə də Dolly öz görünüşünə görə nə surroqat daşıyıcı anaya, nə yumurta hüceyrəsinin sitoplazması götürülmüş qoyuna, nə də oxşamırdı, ancaq o oxşuyurdu somatik hüceyrəsinin nüvəsi çıxarılmış qoyuna. Deməli buradan belə bir şey deyək. Deməli Dolly həyatını Edinburqdakı Roslin İnstitutunda keçirdi. Yəni həyatının geri qalanını təcrübə məqsədi ilə orada saxlanılmışdı və orada bir dağ qoçu ilə çarpazlaşdırılır və müxtəlif illərdə 6 bala verir. Lakin ümumiyyətlə bu Findorset cinsinə məxsub olan qoyunların hardasa 11-12 yaşına qədər yaşaması gözlənilsə də, Dolly 6 il yaşandı. Bu alimləri fikirləşməyə məcbur elədi və alimlər müəyyən etdilər ki, əslində Dolly somatik hüceyrəsinin nüvəsinin götürülmüş qoyunun yaşında həyata başlamışdır. Ona görə o yaşlı idi əslində. Yəni belə deyək də deməli somatik hüceyrənin nüvəsi, irsi xüsusiyyətlər, məlumatlar götürülmüş qoyunun hansı yaşdaydısa, Dolly həyata gələndə o yaşda olub. Ona görə də o cəmi 6 il yaşaya bilmişdi. Sonra uşaqlar burada digər bir, yəni dərsliyimizdə 11-ci sinif dərsliyimizdə səhifə 97-də digər bir şəkil var. Bu şəkildə də yəni klonlaşdırmaya biz görürük, klonlaşdırma görürük. Lakin burada bir başqa bir incə məqam var, onu da sizə deyəcəm. Burada deməli siçovullardan istifadə olunur, 3 siçovuldan istifadə olunur. Bunun ikisi dişidir, biri isə erkək siçovuldur, hansı ki Dolly'də erkəkdən istifadə olunmamışdır. Deməli nə edirlər? Deməli burada dişi siçovulun yumurta borularından yumurta hüceyrəsi götürülür, yumurta hüceyrə götürülür. Erkək siçovulun isə deməli toxum çıxarıcı borularına spermatozoidlər götürülür və insanın isə biz bilirik ki, hipofiz vəzinin somatotrop hormonu var, boy hormonu. Ümumiyyətlə uşaqlar bir şey deyim ki, insanda görün nə qədər əlamətlər var. Bu əlamətlərin hər birinə cavabdeh olan genlər var. Eləcə də somatotrop hormonu ifrazına da cavabdeh olan gen var və götürün deməli bu bir hüceyrədir. Hüceyrədə böyümə hormonu geni daşıyan hüceyrədir bu. Burada həmin gen, böyümə hormonunu daşıyan gen DNT-nin bir sahəsidir. Biz ümumiyyətlə bilirik ki, genlər DNT-nin sahəsidir. Deməli, həmin hüceyrədən DNT çıxarılır, DNT-dən isə boy hormonu kənarlaşdırılır. Boy hormonu, daha doğrusu boy hormonuna cavabdeh olan gen kənarlaşdırılır. İnsanın böyümə hormonu geni bax buradan kənarlaşdırıldı. Deməli biz burada qaydaq bir əvvəlki hissəyə görək burada nə var. Deməli spermatozoidlərlə yumurta hüceyrələrin mayalanması təmin olunur və ziqot yaranır. Həmin boy hormonu idarə edən gen gətirib ziqota köçürülür. Uşaqlar, Dolly'də necə oldu? Dolly'də somatik hüceyrənin nüvəsi yumurta hüceyrəyə köçürüldü. Sonra ziqot yarandı, sonra bölündü, 4 blastomer əmələ gətirdi. Burada isə siçovulların, yəni erkək siçovunun spermatozoidini dişi siçovunun yumurta hüceyrəsi
hüceyrəsinin mayalandırılmasına imkan yaradıldı. Mayalanmadan zigot yarandı, diploid xromosom dəsli və insanın boy hormonunu idarə edən geni DNT-dən kənarlaşdırılıb gətirib zigota yerləşdirildi. Burada görürsünüz, deməli zigota insanın böyümə hormonu geni köçürüldü və burada belə bir ifadə var. Daşıyıcı anaya təcrübə aparılan zigot köçürülür. Dollidə köçürülən 4 blastomer idi. Burada isə zigot köçürülür daşıyıcı anaya. Və bunun dünyaya gələn balalarına baxılır. Təcrübə aparılan zigotdan alınan siçovullar daha böyükdür. Çünki onlara boy hormonunun ifrazına cavabdeh olan gen köçürülmüşdür zigotda. Yəni o həmin zigotdan inkişaf ediblər. Bir də təcrübə aparılmayan zigotdan alınan siçovullar isə daha kiçik ölçüdə olublar və bunu bir neçə nəsildə müşahidə ediblər ki, və bir neçə nəsildə bu davamlı olaraq boy hormonu geni 3 nəsildə, yəni siçovullarda müşahidə olunub. Və dəsliyimizdə burada belə bir məlumat da var ki, meymunlarda klonlaşdırılma deyir, daha sadə üsulla aparılır. Nə üçün? Burada yumurta hüceyrə mayalandıqdan sonra zigot yaranarkən zigot mitoz yolla bölünüb 2, 4, sonra 8 blastomer əmələ gətirir və bu hüceyrələr, yəni bu blastomerlər bir hüceyrədir. Bu hüceyrələrin nüvəsi çıxarılır və digər orqanizmlərin nüvəsi çıxarılmış hüceyrələrinə yerləşdirilir və bu beləliklə blastomerlər eyni zigotdan yarandığı üçün eyni genotipdə olur. Alınan orqanizmlər də bir-biri ilə eyni olur. Ümid edirəm ki, uşaqlar sizin üçün bu faydalı oldu. Yenə deyirəm, burada incə məqam nədir? Siçovullarda təcrübə apararkən daşıyıcı anaya zigot köçürülür, hansı ki, həmin zigot mayalanmadan alınmışdır və zigota boy hormonu idarə edən gen köçürülmüşdür. Amma Dollidə blastomerlər, 4 blastomerli şem köçürülür. Diqqətiniz üçün təşəkkür.